Hansı sadə cümlədir? Külək getdikcə güclənir, yağış dayanmadan yağırdı. Nə edirdi? Güclənirdi. Nə külək? Nə edirdi? Yağırdı. Nə yağış? Hər tərəfin özünün müstəqil mübtəda və xəbəri olduğuna görə mürəkkəbdir. Gülnar həyəti süpürdü, samavara ot saldı. Nə etdi? Süpürdü. Kim? Gülnar. Samavara ot saldı. Kim? Gülnar. Yenə də süpürən də Gülnardır, samavara ot salan da Gülnardır. Demək ki, bu sadə cümlədir. Soruşdum, cavab vermədi. Mən soruşdum, yazıram bura mən. Cavab vermədi kim? O cavab vermədi. Fikir verin, şəxslər fərqlidir. Biri birinci şəxsin təkidir, digəri üçüncü şəxsin təkidir. Deməli, bu mürəkkəb cümlədir. Ətrafa baxdım, heç kəs görünmədi. Ətrafa baxdım kim? Mən. Görünmürdü kim? Heç kəs. Mübtədalar yenə fərqlidir. Deməli, mürəkkəbdir. Külək güclənir, limandakı gəmilər yırğalanırdı. Güclənirdi nə? Külək. Yırğalanırdı nə? Gəmilər. Yenə hər iki tərəfin mübtədası fərqli. Deməli, bu mürəkkəb cümlədir. Cavab oldu B bəndi. 28. Sözlərin fonetik xüsusiyyətləri nəzərə alaraq nöqtələrin yerinə uyğun olan sözlər sırasını müəyyən edin. Yazılışı ilə deyilişi fərqlənmir. Kimyəvi fərqlənmir, sırağacın fərqlənmir. Deməli, fərqlənməyən tapmalıyam. Məşhur fərqlənmir. Vərəq. Vərəq sözünün tələffüzü olacaq vərəq, K kimi. Deməli, B bəndi getdi. Təbrik sözü fərqlənmir. Lisenziya fərqlənmir. Xəttat sözünün tələffüzü olacaq xəttat formasında. Deməli, Y mən B getdi ilk fikrə görə. Sətirdən sətirə keçirmək olmur. Mətbə sözünü sətirdən sətirə mətbə formasında keçirmək olar. Ona görə A getdi. Alim sözünü sətirdən sətirə keçirmək olmur. Dua sözünü olmur. Yazılışı ilə deyilişi fərqlənir. Maqnit sözünün yazılışı ilə deyilişi fərqlənmir. Ötkəm sözünün yazılışı ilə deyilişi fərqlənir. Olacaq ötkəm formasında. Deməli, yazılışı ilə deyilişi fərqlənir. Ötkəm. Sətirdən sətirə keçirmək olmur. Dua. Yazılışı ilə deyilişi fərqlənmir. Lisenziya. Doğru cavabımız olacaq D variantı. 29.